Koparmayın şey dalı yaramı, düşmanlar duymasın bu feryadımı. Bilmirəm, sevinim ya ağlayım mı? Adını tarixə yazdı şəhərlər, haqqın dərgahına qalxdı şəhərlər. Ay ana, saçının dərdini ağırtma, gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib, yanma, alışma. Adını tarixə yazdı şəhərlər, haqqın dərgahına qalxdı şəhərlər. Bu qanlı cinayəti unutmayaq, ruhunuz qarşısında baş əyirik.